Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakıda hədə qorxu ilə tələb etmədə təqsirləndirilən prodüser Təranə Səmədova və onun həyat yoldaşı Rasim Həsənovun cinayet işinin bəzi detalları məlum olub. Reportun əldə etdiyi məlumata görə istintak materialında qeyd olunub ki, onlar qabaqcadan əl bir olaraq hədə qorxu gələrək vətəndaşdan pul tələb ediblər. Aparılan istintak zamanı müəyyən olunub ki, Təranə Səmədova qeyri-rəsmi ər-arvad kimi yaşadığı Rasim Həsənovla birgə Altay Səfərovun foto şəkillərini əldə edib. Daha sonra həmin şəxslər foto şəkilləri Altayın ailə üzvlərinə göstərməklə yaşadığı məhəllədə yaymaqla, o cümlədən Instagram və digər sosial şəbəkələrində yerləşdirməklə hədələyib. Bu yolla Təranə Səmədovla Rasim Həsənov ondan 3000 manat tələb edib. Bundan başqa Təranə Səmədovla Rasim Həsənov təkrarən Altay Səfərovu rüsva edici foto şəkillərlə şantaj edərək ondan 1000 manat pul tələb ediblər. Lakin zərər çəkmiş onlara 130 manat pul verib. Qeyd edək ki, Təranə Səmədova və Rasim Həsənov barəsində Cinayət Məcəlləsinin 182.2 birinci maddələri ilə ittiham irəli sürülüb. Məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda cinayət işi Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Səbinə Məmmədzadənin sədrliyi ilə araşdırılır.